Hello everyone, salam herkese, hoş gördük sizleri. Welcome to my channel. Kanalıma hoş gelmişsiniz. Ve sizinle yine ben Aygül ve Ben Asif. belli bugün ise biz size Unit 1, Lesson 2 birinci bölümden ikinci dersi geçeceğiz. Gelin dersimize başlayalım. Belli burada gördüğünüz gibi teksti. Gelin tekste kulağa asa. Ben de sizinle bir de onu izleyeceğim. Ve sonra etraflı bir tekst hakkında danışarak. Track 7. Listen and look. Nate and Kate. Nate and Kate. Hi, hello. Nate and Kate. Hi, hello. Hi. What's your name? My name's Ben. Hi, Ben. Hi, Ben. Hi, Nate and Kate. How old are you? I'm five. I'm five too. Wow. Happy birthday, Nate. No. Happy birthday, Kate? No, not me. Happy birthday to me. I'm ten. I'm ten. Happy birthday, Peep. Bəli, bu da tekstimiz. Gəlin indi sizinlə bir yerdə onu oxuyaq. Birinci şəkildə gördüyünüz kimi ana soruşur və yəni təzə uşaq gəlir və ona tanışlıq olur. Hi, what's your name? Hi, what's your name? Salam, sənin adın nədir? Və Ben deyir. Yəni bu uşaq Bendir. My name's Ben. My name is Ben. My name's deyirsən yenə. My name's. My name's. Names. Name's Ben. Mənim adım Ben'dir. Və Nate'lə Kate deyir. Hi Ben. Hi Ben. Salam Ben. Hi Nate and Kate. Hi Nate and Kate. Salam Nate və Kate. Və ikinci şəkildə. How old are you? How old are you? Sənin neçə yaşın var? I'm five. I'm five. Mənim 5 yaşım var. I'm five too. I'm five too. Mənim də 5 yaşım var. Yəni ikisi də əkizdilər. İkisində 5 yaşı var. Və üçüncü şəkildə. Wow, happy birthday, Nate. Wow. Wow, happy birthday. Happy birthday. Happy birthday. Nate. Nate. Bu heyrətin wow'dur. Yəni vay. Ad günü mübarək, Nate. No. No. Yəni, Nate deyir. Xeyr. Happy birthday, Kate. Happy birthday, Kate. Ad günü mübarək, Kate. Yəni, sənsən. Əslində, burada nida və sual işarəsi olmalıdır. Yəni, həm müraciət edir və həm də soruşur. No, not me. No, not me. Yəni, Kate də deyir ki, mən deyirim. Yəni, Nate də deyir, mən yox. Və Kate də deyir, xeyr, mən deyil. Yəni, mənim ad günüm deyil. Və dördüncü şəkildə gördüyünüz kimi kim danışır? Squeak, happy birthday to me. Squeak, I'm 10. I'm 10. Necə oxundu bu? Squeak. Squeak. Happy birthday to happy me. Happy birthday to me. Squeak. Squeak. I'm 10. I'm 10. I'm 10. I'm 10. Mənim ad günüm mübarək. Mənim 10 yaşım var. Yəni 10 yaşı oldu gördüyünüz kimi burada tutuquşunun. Parrot, yəni ki, tutuquşlarının ad gününü qeyd ediblər burada. Yəni, burada məncə qaranlıq qalan yenə heç bir şey olmadı. Tərcümə elədim. Yəni, burada transkripsiya ehtiyacı yoxdur. Çünki artıq yəni, kitab nəsə oxusalar, artıq uşaqlar yəni, bunu bilməlidirlər ki, orada transkripsiya olmur. Və mətnlərdə çalışacağım ki, transkripsiya qoymayım. Yəni, uşaqların özlərinə görə. Və qaranlıq, yenə deyirəm, məncə heç bir şey yoxdur. Və keçək növbəti səhifəmizə. Və gəlin biz mahnıyə qulaq asaq, sonra müzakirə eləyək. Track 8. Listen, listen and cheer. How old are you?
Bəli, gördüyünüz kimi mahnı çox asandı. Happy campers. Happy campers. Listen here. Listen here. Nədir happy campers? Qulaq asın. Now it's time. Now it's time. Now. Now. It's time. It's time. It's time. It's time. To do a cheer. To do a cheer. Mahnı oxumaq vaxtıdır. Burada mən hərfi tərcümə eləməmişəm. Sadəcə yəni mənanı göstərmək istəyirəm ki, burada yəni onu demək istəyir. Ready? Ready. Hazırsınız? Okay. Okay. Oldum. How old are you? How old are you? Neçə yaşım var? I'm 6. I'm 6. Mənim 6 yaşım var və gördüyünüz kimi burada yəni açılmış versiyada I am və burada qısa versiyada I'm. I am, I'm. I'm 6. Yəni I am demir burada da, burada da I'm 6 deyir. Mənim 6 yaşım var. Və happy chat var burada gördüyünüz kimi. Yəni diyaloq qurmaq lazımdır, söhbət eləmək lazımdır. Bacı, qardaş, ana, ata, baba, nənə, sinif yoldaşı, qohum, fərq etməz. Kim olur olsun, yəni kim ki ünsiyyət qurmağa rahatdır, yəni ondan ünsiyyət qoyun qursun, uşaq qoyun bu diyaloqu qabağına kim çıxdı, yəni ondan qursun ki, dili yaxşı açılsın deyə. İndi mən sizə Asiflə bir yerdə diyaloq qurum, sizə misal göstərim. Yəni, düzdür, mənim oğlum artıq bunu bilir, çünki çox sadə bir şeydir. Uşaq yaşlarından biz artıq hər dəfə soruşmuşuq bunu. Ona görə, yəni o artıq bilir. Amma yenə də göstərim sizə. Okay, hi. Hello. What is your name? My name is Asif. What is your name? My name is Aygül. How old are you? I am 6. How old are you? I am 33. Nice to meet you, Asif. Nice to meet you, too. Aferin, well done. Goodbye. Goodbye. See you. See you. Okay, gördüyünüz kimi salamlaşdıq da, sağollaşdıq da. Yəni, çox qısa, necə indiki öyrənmişik, hər dəfə, hər dəst daha çox öyrənəcək, daha çox böyük diyaloqlarımız böyüyəcək. Hələ ki, bu qədər bəsdir. Və təbii ki, dərsin sonuna gəldik.